Allah bütün şehitlerimize rahmet eylesin. Orada sana bak. Sana bak. Orada şarat yaradım. Burada kal. Azərbaycanımızın ərazi bütövlüyündə canların fəda edən bütün şəhidlər var. Mir Musa İbni Mir Buqar. هل أنت على الأهل الذي فارقنا عليه من شهادة أن لا إله إلا الله؟ Allah cəmi şəhidlərimizə rəhmət eləsin, şad eləsin, ata-anasına, yaxınlarına səbr versin, əzizlər. Allah təbarik və təala bütün şəhidlərimizi şad eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. 3 il bundan qabaq. Məktəbi saxladım, universiteti. Dedim, mən gedirəm hərbini işləyirəm. Xidməti davam edir. Bütün şəhidlərə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Vətən sağ olsun.